Dünya liderləri 29 ildir ki, qlobal istiləşmənin qarşısını almağa çalışırlar. Lakin ötən bu müddət ərzində yer təəssüf ki, daha isti və ölümcül planetə çevrilib. We cannot stress enough the danger this hurricane poses. This is going to be a big and powerful storm. Our nation has been tested by the destructive force of Mother Nature. Ötən ay baş tutan G20 samitində əsas müzakirə mövzusundan biri də elə iqlim dəyişikliyi olub. Böyük 20-lik həll yolları ətrafında danışıqlar aparıb. Noyabrın 2-sində isə Birləşmiş Millətlər Təşkilatının iqlim dəyişikliyi üzrə 26-cı konferansında qlobal istiləşməyə toxunan Antonio Guterres söyləyib ki, ya biz bunu dayandıracağıq, ya da o bizi. Buna bəsdir demək vaxtıdır. Either we stop it, or it stops us. And it's time to say enough. Biz buna humanitar böhran kimi baxırıq, çünki bu fırtınalar dağıdıcıdır. Daha xroniki xarakter daşıyır və təşkilat olaraq bizdən daha çox şey tələb edəcəklər. Birləşmiş Ştatlarda 1992-ci ildən bəri ən azı 1 milyard dollar ziyana səbəb olan 265 hava şəraiti ilə bağlı təbii fəlakət baş verib. Ümumiyyətlə, bugünə qədər qeydə alınan böyük miqyaslı təbiət hadisələri 11.991 nəfərin ölümünə səbəb olub və 1,8 trilyon dollara başa gəlib. We know that the CO2 increasing in the atmosphere. Biz bilirik ki, atmosferdə artan karbon qazı vulkanlara görə artmır. Bu təbii deyil. Biz o karbon qazında qalıq yanacaqların imzasını görə bilərik. Küləyin sürətini və atmosferdəki suyun miqdarını dəyişən amillər həqiqətən böyük və dağıdıcı fırtınalar yaradır. Biz 100 ildə bir dəfə yağan şiddətli yağışı indi bəlkə 10 ildə bir dəfə görürük. Once in a 100 year event is now maybe once in a 10 year. Qeyd edək ki, karbon qazının atmosferdə artması qlobal iqlim dəyişikliyinin və planetin orta illik temperaturunun artmasının başlıca səbəbidir. Atmosferdəki karbon dioksidinin azalmasına dair tədbirləri tənzimləyən Paris sazişində Çin, Rusiya, Hindistan, Yaponiya, Tunis, Almanya, Kanada, Cənubi Koreya, Fransa, İran, Türkiyə, Çexiya, Andorra, Avstraliya kimi ölkələrin adı olsa da, bu prosesin yaratdığı təbii fəlakətlərdən ən çox zərər çəkən Amerika Birləşmiş Ştatlarının sazişə qoşulmaması maraq doğurur. Təsadüfi deyil ki, Birləşmiş Millətlər Təşkilatının iqlim dəyişikliyinə həsr olunan 26-cı konferansında Birləşmiş Ştatlar prezidenti Joseph Biden'ı yuxa aparıb.